Salam əziz tələbələr, sabahınız xeyir olsun. Bugün magistr 2026-cı ilin 1-ci cəhdində qəbula düşmüş suala nəzər yetirək. Deməli, sualımız belədir. Kitabın elektron versiyası 192 səhifədən ibarətdir. Bu kitabın hər 3 səhifəsindən birində yalnız 512-256 piksel ölçülü və rəng dərinliyi 16 bit olan şəkil yerləşir. Qalan səhifələrin hər birində 4096 simvol olan Unicode-da kodlaşdırılmış mətn mövcuddur. Bu kitabın elektron versiyasının informasiya həcmi neçə megabayt olar? Ümumi mən bilirəm ki, 192 səhifədən ibarətdir və deyir ki, hər 3 səhifəsindən birində yalnız 512/256 piksel. Hər 3 səhifəsindən biri dediyinə görə mən burada neçə səhifədə bu piksel olduğunu tapmaq üçün 192-ni 3-ə böləcəm. Alıram ki, 64 səhifədə. Yəni 64 səhifəsində 512/256 piksel ölçülü və rəng dərinliyi 16 bit olan şəkil yerləşir. İlk öncə bu səhifələrin həcmini tapaq. Nə edirik? V bərabərdir. Mən artıq səhifə sayını tapmışam. 64. 64-ü 2-nin qüvvətlərini yazacağım 2 üstündə 6 vurulsun. Piksel sayım burada göstərilib. 512-ni yazacağım 2 üstündə 9. 256-nı isə 2 üstündə 8. Və mənə deyir ki, rəng dərinliyi 16 bit olan şəkil yerləşmişdir. Vurdum 16-ya. Mən cavabımı alacağım bitlə. 16 vurulsun. 2 üstündə 23. Nə? Bit. Ancaq məndən cavabı nə ilə istəyir? Megabaytla. Mən bilirəm ki, 1 megabaytım 2 üstündə 23 bitdir. Bəs yazacağım ki, 16 vurulsun 2 üstündə 23 megabaytım neçə bit olar? 23 bitim neçə megabayt olar? X. Buradan X bərabərdir. 16 vurulsun 2 üstündə 23'ü böləcəm 2 üstündə 23'ə. 2 üstündə 23'lər gedəcək, cavabım olacaq 16. Deməli, birinci sənədin həcmi oldu 16 megabayt. Amma bizim işimiz bitdi mi? Xeyr. İndi keçirik ikinci hissəyə. Deməli, ikinci hissədə nə deyir? Deyir qalan səhifələrin. Mən bildim ki, 64 səhifədə piksel var. Qalan səhifələr. 192-dən çıxacam 64'ü. Və qalan səhifələrin sayını tapmış olacam. Deməli, qalacaq 128. İndi bu 128 səhifədə baxaq görək nə var. Deyir 4096 simvol olan Unicode kodlaşdırmasında kodlaşdırılmış mətn mövcuddur və bunun ümumi kitabın həcmini istəyir bizdən. İndi mən də ayrılıqda bunun həcmini də tapıb sonra toplayacağım. 128 səhifəni yazacağım 2 üstündə 7. Unicode kodlaşdırması dediyinə görə 2-yə vuracağım. 4096 simvoldan mən bilirəm ki 2 üstündə 12 deməkdir. Burada mən cavabı alacağım baytla, yəni 2 üstündə 20 bayt. Baxıram ki, belə 1 megabaytım 2 üstündə 20 bayta bərabərdir. Deməli, bu kitabın, bu informasiyanın həcmi də oldu 1 megabayt. Məndən ümumi həcmi soruşduğuna görə 16 megabayt, üstə gəlsin 1 megabayt. Bərabərdir, ümumi kitabın həcmi olacaq 17 megabayt. Yenə qeyd edirəm, bu birinci cəhd magistr qəbul sualıdır. Sağ olun izlədiyiniz üçün.